maraqlı keçmədi oyunlarımızdakı adam həvəsinə əvrilmişsin uzad. Normal bir faydamız olmadı da, yəni Eko getdi öldü, biz də arxasına gəldik. Bizim ömrümlərimizi görsən, dəli olmuşdu qanımız. Demek şey bak ki əsəbləşmişdi. Tabi yuxarıda ayak sesi var bu saniye. Gel kanalı sen. Yuxarıda bak gəlir. Beşek. Hayırda. Olurdu az qal. Ölmür ya. Öldük ya bıraktın oğlum. O MP'nin de kilası 2 kalır. Buradan gelir. Önce de vurdu var ya burada. Bunlar ne? Niye?